Hər halda savadlı olmaqdan hələ heç kimin qızdırması qalxıb ürəyi bulanmayıb. Oxumaq, öyrənmək həmişə lazımdır. Vaxtımızı Azərbaycanın təhsil naziri Ceyhun Bayramovla bölüşdük. Cənab nazir, elə istəyirəm təhsil haqqında Azərbaycan Respublikası qanunu barədə danışaq. Söhbətimizin birinci sualını bununla başlayaq ki, qanunda hansı dəyişikliklər nəzərdə tutulur? Nişan Əli, çox sağ olun. Həm sualınıza görə, ümumilikdə bu intervyuya görə və siz düzgün qeyd edirsiniz ki, bizim birinci görüşümüzdür yəni, müsahibə formatında. Ona görə mən də fürsətdən istifadə edərək, ilk olaraq sizi təhsil nazirliyində, sizi və sizin komandanızın bütün üzvlərini təhsil nazirliyində salamlamaq istəyirəm. Xoş gəlmişsiniz. Təhsil haqqında qanuna edilən dəyişikliklər barədə birinci sualına bağlı. Mən ona qeyd etmək istərdim ki, siz tamamilə düzgün qeyd edirsiniz. Bildiyiniz kimi, təhsil haqqında qanun 2009-cu ildə qəbul edilmişdir. Və biz hesab edirik ki, artıq bir sıra dəyişikliklərin, dəqiqləşmələrin aparılmasına belə bir zəruriyyət və ehtiyac yaranmışdır. Şərti olaraq təhsil haqqında qanunda edilən dəyişiklikləri biz iki hissəyə bölə bilərik. Bir hissə dəyişikliklər ki, onlar daha çox texniki xarakter daşıyır. Digər 9 il ərzində qəbul edilmiş normativ hüquqi aktlarla uyğunluq təşkil edilməsi baxımından vacib idi. Bəzi məqamlar isə bunlar daha çox yeni məzmun, yeni çərçivə müəyyənləşdirən bir məqamlar sistemində biz qəbulla bağlı danışanda yeniliklər, yeni çərçivələr müəyyən edilir. Təhsil haqqında qanunda subbakalavr pilləsindən, yəni kollecdərdən bakalavr pilləsinə eyni ixtisaslar üzrə təhsillərini davam etdirmək istəyən insanlar üçün yeni qaydaların qoyulması müəyyən edilir. Burada Azərbaycanda beynəlxalq səviyyədə akreditasiya olmuş proqramlar üzrə orta səviyyədə, orta təhsil pilləsində təhsil alan gənclərin ali təhsil müəssisələrinə qəbul edildikdə beynəlxalq səviyyəli IB, A-level qiymətləndirmələrinin nəticələrinə əsasən təbii ki, müvafiq şərtləri, müəyyən şərtləri yerinə yetirməklə alternativ ali təhsil sisteminə qəbul olma məsələləri öz əksini tapır. O cümlədən beynəlxalq səviyyəli olimpiadaların da mükafat yerləri əldə etmiş gənclərin istənilən ixtisas üzrə Azərbaycanın ali təhsil müəssisələrinə qəbul imkanları, ölkə olimpiadalarında qalib yerlər qazanmış gənclərin ali təhsil müəssisələrinə öz ixtisaslarına uyğun müsabiqədən kənar qəbul olunmaları barədə yeniliklər var. Orada ümtəhsil, dövlət ümtəhsil müəssisələrində çalışan müəllimlərin sertifikatlaşdırma prosedurlarının müəyyən edilməsi, onlar qəbul olunandan sonra təbii ki, tədricən bütün mövcud reallıqlar nəzərə alınmaqla onun tətbiqi barədə müddalar yer alıb və bir sıra digər məsələlər. Məsəl üçün, onu da biraz texniki məsələ kimi görsənə bilər, ancaq hesab edirik ki, o da kifayət qədər vacib bir məsələdir birinci siniflərə qəbul zamanı. Bu yaş məhdudiyyəti ilə olunan bir müddə var idi. Mövcud qanunvericiliyə əsasən siz bilirsiniz ki, 15 sentyabr tarixinə kimi anadan olan şagirdlər həmin tədris ilində məktəblərə qəbul olunurdu. 15 sentyabrdan sonra isə qəbul olunan şagirdlər, onlar yalnız xüsusi istedada malik olunan halda məktəblərə qəbul oluna bilirdi. Milli Məclis tərəfindən qəbul olunan yeniliyə əsasən həmin təqvim ilində sentyabrın 16-sından dekabrın 31-nə kimi anadan olan uşaqlar da valideynlərin və yaxud da ki, digər qanun nümayəndələrin istəyi ilə məktəblərə qəbul oluna bilərlər. Biz burada kifayət qədər böyük sayda şagirdlərdən danışırıq. 3 ay yarımlıq bir müddətdən biz danışırıqsa, 1 ilin 3 ay yarımı, bu təxminən həmin ildə anadan olan uşaqların 30%-ndan biz danışırıq. Və hesab edirik ki, bu həm vətəndaş məmuniyyəti, eyni zamanda uşaqların rahat olaraq təhsil hüquqlarının tanınması baxımından müsbət bir addımdır. Mən onu da qeyd etmək istərdim ki, həmin bu dəyişikliyi təklif etməmişdən öncə təhsil nazirliyi olaraq biz çox ciddi tədqiqat apardıq. Və tədqiqat ondan ibarətdir ki, vaxtı ilə zamanında 9 il, 10 il, 11, 12,
15 il kimi bundan öncə məktəbə gedən şagirdləri onları müxtəlif dövrlər üzrə böldük. Kim zamanda gedib, kim bir ay tez gedib, 2 ay, 3 ay və s. və sonradan 9 ildən, 11 ildən sonra onların buraxılış imtihanında, qəbul imtihanlarında olan göstəriciləri təhlil etdik və həmin təhlillər nəticəsində biz gördük ki, burada 3 ay yarımlıq müddət ərzində heç bir əhəmiyyətli mənfi, demək olar ki, heç bir mənfi effekt yoxdur. Cömert, ümumiyyətlə bugünkü təhsilin səviyyəsindən razısızmı? Həm bir nazir olaraq sualımı verirəm sizə, həm bir vətəndaş olaraq, həm də ilk növbədə sizin peşənizin hüquqşünası olduğunu nəzərə alıb, hüquqşünası olaraq. Mirşah əmim, siz çox maraqlı sual verirsiniz və olduqca mühüm bir sual verirsiniz və onun sadə cavabı yoxdur. Yəni burada hə və yaxud da ki, yox cavabını mən əfsar olsun ki, verə bilməyəcəm. Reallıq ondan ibarət ki, siz təhsil sistemi barədə və mən düşünürəm ki, istənilən təhsil sistemi ilə bağlı belə bir sualım deyin ki, hər şey nisbidir. Biz hər hansı bir fikir irəli sürəndə biz burada böyük ehtimalla iki məqama xüsusi olaraq vurgulamalıyıq. Biz özümüzü ilk növbədə özümüzlə müqayisə edə bilərik. Yəni biz bugünləri haradayıq? 3 il bundan öncə haradaydıq, 5 il bundan öncə haradaydıq və bizim məqsədimiz 3 ildən sonra harada olmaqdır. Və biz trendlərə və tendensiyalara baxmalıdır ki, bu müsbətdir yoxsa mənfidir. Çünki biz özümüz özümüzlə müqayisə etmədikdə bizim hər zaman kimsə olacaq ki, kim ki bizdən yaxşıdır və onunla müqayisədə biz daha zəif olacaq. Eyniliklə elə bir hallar və belə bir hallar çox olacaq, biz kimdənsə irəli olacaq. Digər ölkələrlə, digər təhsil sistemlərlə müqayisəndə biz daim aparırıq. Məhz özümüzün Azərbaycan təhsil sisteminin dünyada yerini başa düşmək üçün biz şuurlu şəkildə bir neçə il bundan öncə təhsil naziri olaraq qərar qəbul etmişik ki, Azərbaycan təhsil sistemi bütün mövcud olan əsas beynəlxalq qiymətləndirmələrin tərəfi olur və biz orada iştirak etməliyik. Burada müxtəlif fikirlər səslənirdi. Və mən onu da qeyd edim ki, sizə, Mirşah mənim, Azərbaycan müəyyən dövr ərzində bir sıra beynəlxalq qiymətləndirmələrdən imtina etmişdi və biz iştirak etmirdik. Və burada da məsələ ondan ibarətdir ki, bizim hər hansı bir beynəlxalq, müəyyən beynəlxalq qiymətləndirmələrdə yerimiz kimin üçünsə ölkə daxilində bir o qədər yüksək görsənməyə də bilər. Ancaq biz hesab edirik ki, bu beynəlxalq qiymətləndirmədən iştirak etməmək üçün, ondan boyun qaçırmaq üçün əsas ola bilməz. Ona görə bizim üçün bu qiymətləndirmələrdə iştirak etmək vacibdir. Hansısa digər göstəricilərdən bağlı biz danışanda elə bir göstəricilər var ki, Azərbaycanda onlar, mən hesab edirəm ki, olduqca yüksəkdir. Məsəl üçün, biz ümumilikdə ölkə olaraq savadlıq səviyyəsi ilə bağlı, mən hesab edirəm ki, biz dünyada qabaqçıl mövqelərdədir. Çox inkişaf etmiş. Adam başına ümumi daxili məhsulu 10 milyardla ABŞ dolları ilə ölçülən, təhsilə çox böyük sərmayə qoyan bir sıra qabaqçıl Avropa ölkələrində əhalinin sayının 10-15%-nin savadsızlığı halları da mövcud olan ölkələr var. Azərbaycanda bu hansı dövrün səmərəli nəticəsidir? Təhsil sistemində baş vermiş son kadr dəyişikliklərindən sonra yaranmış vəziyyətdir, yoxsa həmişə belə? Yox, ümumilikdə savadlıqla bağlı ənənəvi olaraq Azərbaycanda savadlıq səviyyəsi hər zaman çox yüksək səviyyədə olub. Bu təxminən 100%-ə yaxın olan bir rəqəmdir. Yəni bu baxımından deyək ki, bu göstəricimiz çox yüksəkdir. Biz deyək ki, digər göstəricini götürsək ki, qeyd olunan ki, məktəbə qədər təhsilin əhatəliyi, məsəl üçün ənənəvi olaraq Azərbaycanda bu göstərici bir o qədər yüksək olmayıb. Məktəbə hazırlıq üzrə əhatəliyin biraz istəyirəm açmasını verək. Hesab edək ki, mən bu sahəni ümumiyyətlə bilmirəm. Siz bir ölkənin baş müəllimi olaraq mənə izah etməlisiniz. Ənənəvi olaraq bizdə məktəbə qədər təhsil, məktəbə hazırlıq səviyyəsi kifayət qədər aşağı olub. 2014-cü ildə məsəl üçün məktəbə hazırlıq səviyyəsi əhatəlik təxminən 20% səviyyəsində idi. Bu istiqamətdə son illərdə bir sıra ciddi addımlar atılıb. Yəni, bu tam məktəbə qədər təhsili təbii ki, əhatə etməsə də, ancaq 1 illik, 5 yaşlı uşaqların 1 illik məktəbə hazırlıq proqramı bununla bağlı olaraq, xüsusi olaraq məzmun hazırlanmışdır. Hökumətin bununla bağlı müvafiq qərarı
olmuşdu 2016-cı ildə və bu dövlət vəsaiti hesabına təşkil edildi və ilk olaraq biz 55%-lik hədəfə çatdıq. 2017-18-ci tədris ilində artıq 65%-lik hədəfə çatmışıq. Növbəti illərdə isə hədəf ondan ibarət ki, 2020-ci ilə kimi 90%-lik bir hədəfə nail olaq və 90%-lik hədəfə nail olmaqla biz demək olar ki, ən yüksək beynəlxalq standartlara yaxınlaşırıq. Biz dünyada olan trendləri də Azərbaycanda gördüklərimizlə ölçəndə eyni dinamikanı görürük. Yəni, eyni nəticələrin korrelasiyası eynidir. Burada bizim hansı bir xüsusiyyətimiz və xüsusi bir fərqimiz yoxdur. Və biz, məsəl üçün, bütün digər faktorları eyni götürsək və ölçək ki, məsəl üçün, bu ölkədə məktəbə qədər təhsilin nəzərə alsaq ki, bütün digər faktorlarımız eynidir. Ancaq bir ölkədə və yaxud da ki, bir şəhərdə məktəbə qədər təhsilin əhatə səviyyəsi daha yüksəkdir. 95% ehtimalla demək olar ki, ibtidai təhsilin səviyyəsinin həmin orada daha yüksək nəticəni siz əldə edəcəksiniz. Cənab Nazir, Bakı ilə yanaşı indi Abşeron, Gəncə, Sumqayıtın ümumi təhsil müəssisələrinin birinci siniflərinə elektron qəbulu keçirilməsi başlayır. Bunu biz neyirik? Nə üçün lazımdır bunu eləmək? Birinci məsələ ondan ibarətdir ki, hesab edirik ki, bu insanlar üçün əlavə bir rahatlıqdır. Siz öz evinizdə rahat oturaraq qeydiyyatdan keçə bilərsiniz. Sizə heç yerə əlavə olaraq getmək lazım deyil və hər bir məktəblə bağlı olaraq orada xəritədə məktəblə bağlı məlumat var. Siz məktəbi seçərək, məktəb barədə məlumat əldə edərək, orada hansı dillərdə tədris yalnız Azərbaycan dilində də, yoxsa orada məsəl üçün Rus sektoru da var, yox, o məlumatı tam sayt vasitəsilə əldə edib qeydiyyatdan keçirir. Yəni vətəndaş məmnuniyyəti, rahatlıq. Sistemin özündə də biz hər il müəyyən təkmilləşmələr təbii ki edirdik. Yəni onun funksionalı da artırdır. Məsəl üçün, Bakı şəhərində artıq siz nəinki məktəbi seçirsiniz, siz məktəbə qəbul olundan sonra artıq müəllimi, oxuduğunuz sinifi də seçirsiniz. Yenilik ondan ibarət oldu ki, ötən ildən etibarən biz məktəbə qədər hazırlıq, məktəbə hazırlıq siniflərinə gedən şagirdləri elektron formada qeydiyyat etdik və bu illəri deyək ki, səhv etməmişsə 22 fevral tarixində biz qeydiyyatı açanda artıq Bakı şəhərində 22 minə yaxın şagird bir gün ərzində avtomatik olaraq birinci sinifə qəbul olundu. Çünki onlar barədə məlumat artıq sistemdə var idi və mövcud idi. Onlar məktəbə hazırlıq siniflərdə qeydiyyatdan keçmişdilər. Növbəti illərdə biz eyni məqamı o cümlədən Sumqayıt şəhərində, Gəncə şəhərində, Abşeronda da tətbiq edə biləcəyik. Bu illəri ilk dəfə oradan məktəbə hazırlığı da biz qeydiyyatdan elektron formada keçirtməyi planlaşdırırıq. Növbəti illərdə bu əlavə bir rahatlıq və üstünlük verəcək. Növbəti bunun üstünlüyü ondan ibarətdir ki, biz təhsil sistemi olaraq bizdə ümumilikdə bir sıra əlavə məlumatlar əldə edilir və təhsili idarə edən orqanlar üçün düzgün qərarlar qəbul etmək üçün böyük bir çox çevik vaxtında, zamanında olunan məlumatlar mövcuddur. Məsəl üçün, biz çox aydın şəkildə görə bilirik ki, hansı məktəblərimizdə və bunu fevral ayından qeydiyyat keçərək biz görürük ki, harada bizim sıxlığımız var, harada ciddi bir sıxlığımız yoxdur, burada problem yoxdur. Bunun nəticəsində harada bizim imkanımız var, maddi texniki baza imkan verir və əlavə siniflərin açılmasına ehtiyac var, harada buna etmək ehtiyac yoxdur. Siz bilirsiniz ki, biz iyul ayı ərzində mərkəzləşmiş qaydada müəllimlərin işə qəbulunu keçirdirik. Bəli. Və həmin o məlumatlardan asılı olaraq biz vakansiya çıxarılan ibtidai sinif müəllimlərinin yerlərinə bu təsir edir. Yəni bu qərarı biz artıq avqust-sentyabr ayında imtahan keçəndən sonra verməməliyik. Daha erkən mərhələdə bu qərarları verə bilirik. İndi tutaq ki, mən istəyirəm ki, mənim övladım 6 nömrəli məktəbə getsin və yaxud 20 nömrəli məktəbə getsin. Və qabağımda da mənim dediyimiz qaydada kompüter dayanıb mən seçim edə bilirəm. Bu prosedura hansı məhdudiyyətlər tətbiq edəcək mənə? Axı, Azərbaycanda, elə Bakının özündə çoxlu insan ola bilər eyni vaxtda həmin məktəbə öz uşağını yazdırmaq istəyir. Burada məqam nədən ibarətdir? Biz təxminən Bakı şəhərində mövcud olan məktəblərin təxminən 10%-ində biz sıxlıq müşahidə edirik. Məktəbdə yerlərin sayı, müraciətlərin sayından daha azdır. Deməli, kiməsə imtina olmalıdır. Və bu hər zaman kimdəsə narazılıq yarada bilər və yaradır. Bunu nəzərə alaraq biz son zamanlar etdiyimiz dəyişikliklər icra səviyyəsində biz bunu, yəni müəyyən mənada başqa cür bunun həlli yolu yox idi və yaxşı xəbər ondan ibarətdir ki, indi artıq bu
təhsilatla qanun edilmiş dəyişikliklərdə də öz əksini tapdı. Ona görə biz ilk növbədə hər bir məktəbə ərazisinə, yaxın coğrafi ərazisinə yaşayan insanların ilkin üstünlük hüququnu tanıyırıq. Yəni ilk növbədə hər bir məktəbin coğrafi xidməti ərazisində yerləşən insanların üstünlüyü təmin edilir. Yəni onlar istənilən halda qəbul olunur. Onlardan əlavə digər insanlar da müraciət edə bilərlər. Bakı şəhərində 3 məktəb istisnadır. Orada biz coğrafi ərazi prinsipini yəni nəzərə ala bilmirik. Bu xüsusi istedadlı uşaqlar üçün olar. Məsəl üçün bu Bülbül adına məktəbdir. Bu İncəsənət İncəsənət gimnaziyasıdır. Orada coğrafi ərazi deyil, orada yalnız yəni xüsusi seçim. 2018-2019-cu tədris ilində bilirik ki, buraxılış və qəbul imtahanlarında dəyişikliklər olacaq. Və artıq bu il bu dəyişikliklərin anonsu olub. Dəyişikliklər nədən ibarətdir? Birinci yenilik ondan ibarətdir ki, buraxılış imtahanlarının, məktəb buraxılış imtahanlarının sayında hər hansı bir dəyişiklik olmayacaq. Bu günləri də bizim ənənəvi proqramdan oxuyan şagirdlərimiz 3 fən ana dili, riyaziyyat, xarici dilindən imtahan verirlərsə, bir ildən sonra da yeni proqramla məktəbi bitirən şagirdlər, onlar 3 fəndən buraxılış imtahanı verəcəklər. Ana dili, riyaziyyat və xarici dil. Bu 3 fəndən verilən imtahan ilk hər imtahana 100 bal olmaqla ilk 300 bal olaraq həm sizin tam orta təhsil haqqında attestatınızda qeyd olunacaq. Eyni zamanda ali təhsil müəssisələrinə qəbul olması üçün bizim ümumilikdə qəbul etdiyimiz, tanıdığımız 700 ballıq şkala barədə biz danışırıqsa, onun 300 balı məhz buraxılış imtahanından gələcək. İkinci yenilik ondan ibarətdir ki, ənənəvi proqramla müqayisədə burada biz şagirdlərin daha geniş formatda desək, yeni proqrama uyğun olaraq onların biliklərini və əldə etdikləri kompetensiyaları ölçmə nəzərə alınıb. Burada bunun həm bəzi hissəsi ənənəvi test üsulu ilə olan hissəsi də var ölçməsi. Eyni zamanda bir sıra kompetensiyalar var ki, hansılar ki daha çox oxuyub anlama, dinləyib anlama, riyazi deməli, məsələlərin həll etmə vərdişlərinin nə qədər şagirdlə mənimsiyiblər o ölçmələr olacaq ki, bu bir yenilikdir. Bu buraxılış imtahanları, 300 ballıq buraxılış imtahanları, bunlar o cümlədən bəzi təhsil müəssisələrinin qəbul olması üçün kifayət edəcək. Məsəl üçün siz kolleclərə gedirsinizsə, subbakalavra, yəni bunun əsasında, yalnız buraxılış imtahanları əsasında siz qəbul oluna bilərsiniz. Və yaxud da ki, yaradıcılıq, idman sahəsində bağlı olan ali təhsil müəssisələri, harada ki, qabiliyyət imtahanları tələb olunur, orada yalnız buraxılış imtahanları və qabiliyyət imtahanları kifayət edəcək. Yox, siz digər, biz hazırda birinci, dördüncü qrup kimi tanıdığımız ixtisas seçiminə, ali təhsil məsələlərinə müraciət etdiyiniz zaman indi bizim qəbul imtahanımız mövcuddur və bu ildə, bu ilin məzunları üçün o keçirilirdi. İkinci hissə olaraq həmin o qəbul imtahanı bir ildən sonra keçiriləcək. Onun fərqi ondan ibarətdir ki, o ümumi nəticədə 700 balda 400 balı verəcək və ilk 300 balın üzərinə 400 balı oradan üstünə gələrək, ümumiyyə, yəni biz 700 ballıq bir şkaladan danışacağıq və çox vacib dəyişiklik ondan ibarətdir ki, orada olan fənlərinə sahib bu qəbul imtahanında hal-hazırda 5 fəndən şagirdlər, məktəb məzunları imtahan verilərsə, orada fənlərinə sahib 5-dən 3 azalır. Hesab edirik ki, bu imtahanda olan yükün azalması baxımından hər bir fənlə daha dərindən yiyələnmək, həmin o ixtisas qrupu üçün ən vacib təbii ki, fənlər orada seçilir və daha dolğun qiymətləndirmə aparılması istiqamətində də çox vacib bir dəyişiklikdir. Olimpiada qaliblərinin imtahansız qəbul olması, belə bir fikir var və artıq işləyir. Belə bir fikir təhsil haqqına qanuna edilən dəyişikliklərdə artıq Milli Məclis tərəfindən qəbul olunub. Tam olaraq bu yeni format biz düşünürük ki, gələn ildən tətbiqinə başlanılacaq. Burada olan yenilik nədən ibarətdir? Yenilik ondan ibarətdir ki, burada da biz olimpiadaları iki hissəyə bölə bilərik. Dünya olimpiadaları və Respublika olimpiadaları. Hal-hazırda da o şagirdlər ki, dünya olimpiadalarında qalib yerlər əldə etmişlər, onların ali təhsil müəssisələrinə müsabiqədən kənar öz ixtisaslarına uyğun qəbul olmaq
şansları var idi. Burada biz hansı vəziyyəti görürüz? Dünya olimpiadasında qalib yer tutmaq bu çox böyük bilik, bacarıq, istedad, zəhmətkeşlik və s. tələb edir. Siz dünya... Bilirəm, bizdə var elə qalib. Var, bizdə var elə qaliblər. Onların sayı, belə deyək, yüzlərdən ölçülmür. Onların sayı onlarla ölçülür. Və onlara görə dünyada çox böyük rəqabət gedir. Dünyanın aparıcı ali təhsil müəssisələri müəyyən mənada həmin tələbələrə öz qapılarını çox geniş açıblar. Onlara əsaslı imtiyazlar verirlər. Onları təhsil haqqından tamamilə azad edirlər. Təki gəl bizdə oxu. Təkikdən gəl bizdə oxu. Biz isə müəyyən mənada onlara bəzi məhdudiyyət qoyuruq. Və deyirik ki, şərt olaraq ki, sən biologiyadan və ya kimyadan dünya olimpiadasının qalib yer tutmusansa, sən yalnız kimya ixtisasında oxuya bilərsən və yaxud da ki, kimya müəllimliyi ixtisasında oxuya bilərsən, sən tibbi oxuya bilməzsən. Biz hesab edirik ki, bu düzgün deyil. Yəni, biz də ən azı bu rəqabətə qatılmalıyıq. Biz də maraqlı olmalıyıq ki, dünya səviyyəsində nəticə göstərmiş bizim şagirdlərimiz Azərbaycan ali təhsil məsələlərinə üst tutsunlar. Bu, burada yenə deyirəm, bu daha çox prinsip məsələsidir. Çünki biz burada böyük sayıda insanlar barədə danışmırıq. İkinci dəyişiklik hansı ki təklif olunmuşdur və Milli Məclis tərəfindən qəbul edildi, bu Respublika fən olimpiadaların qaliblərindən bağlıdır. Burada dəyişiklik nədən ibarətdir? Dəyişiklik ondan ibarət ki, 2014-cü ildən etibarən biz Respublika fən olimpiadaların keçirilməsi qaydalarında əsaslı dəyişiklik etdik. Onların formatını, dünya olimpiadaların keçirilməsi formatına, qiymətləndirmədə bir sıra yeniliklər tətbiq etdik və hesab edirik ki, bizim çox yaxşı nəticələrimiz var. Biraz da müəllimlərin nüfuzu barədə danışaq. Bilirsiniz ki, Azərbaycanda orta statistik müəllim obrazı əvvəllər daha maraqlı idi, açıq danışaq. Daha möhtəbər idi, daha hörmətə layiq idi. Son zamanlar bir sıra proseslər baş verdi ki, müəllim özünün yerləşdiyi o hündürlükdən, yüksəklikdən biraz aşağı indi. Biz təhsildə ciddi dəyişiklərə nail olmaq istəyiriksə, bizim müəllim ordumuz, belə demək olarsa, çox güclü olmalıdır, çox savadlı olmalıdır, bilikli olmalıdır və bunun üçün müəllim nüfuzu faktoru, müəllimin cəmiyyətdə qəbul edilməsi, müəllimin rifahalı, bunlar hamısı çox vacib məsələlərdir və məqamlardır. Və mən qeyd etdiyim ki, 2013-cü ildə ölkə başçı tərəfindən təsdiq edilmiş tənqisi təhsil inkişafı üzrə dövlət strategiyasında bizim 5 böyük strateji hədəfdən biz danışırıqsa, ondan biri məhz müəllim faktoru idi və hesab edirəm ki, həmin bu müddət ərzində bu istiqamətdə çox böyük sistemli işlər həyata keçirilib. Bu günləri əmək haqqında əsaslı dəyişikliklər baş verib. Demək haqqı əsaslı şəkildə ümumi təhsil sistemində dəyişib. Biz 2014-cü ildə orta əmək haqqı təhsil sistemində, ümumi təhsil sistemində ölkə ilə müqayisədə, ölkədə olan orta əmək haqqıdan 37%-lik bir fərqdən danışırıqsa, müəllimlərin əmək haqqısı 37% daha aşağı idi, yəni ki, orta əmək haqqı ölkədə. Bugünləri bu fərq artıq 10% civarındadır. Və həmin o 10%-in olmasının özündə səbəbi var. Məsələn, biz hesabat zamanı bunu təqdim etdik və göstərdik. Məsəl üçün, deyək ki, böyük məktəblərdə, böyük yaşayış biz məntəqələrini götürəndə, şəhərləri götürəndə, orada müəllimlərin orta əmək haqqısı ölkədə olan orta əmək haqqıdan aşağı deyil. İkinci məqam ondan ibarətdir ki, biz müəllimlik peşəsində nüfuzun artırması nədə görürük? Nə qədər çox insan bugünləri müəllimlik olmaq üçün müraciət edir? Yalnız son 3 ildə biz 300%-lik fərq görürük. 2017-ci ildə mərkəzləşmiş işə qəbul kampaniyasına 49 min nəfər insan müraciət etmişdir. 2014-cü ildə bu rəqəm 16 min idi. Yəni, daha çox insan artıq bu rəqabətli bir peşiyə çevrilir. İndi müəllim nüfuzu yalnız sizdən asılı deyil axı. Müəllim eyni zamanda nüfuzunu bundan da qorumalıdır. O gün təqdimat mərasimində oturmuşdum və qürurla baxırdım. Elə bil ki, bir irəlidə olan, qabaqçı olur ölkənin tamamilə qərb texnologiyaları ilə əsaslandırılmış əla bir prezentasiyasına şahid idim və orada hər şey çox aydın, şəffaf şəkildə nümayiş olunurdu. Və adamın beyninin alt qatında bir falaqqa da dayanmışdı elə bil. Orada hansısa bir müəllimin hansısa bir negatif hərəkət eləyə bilməsi ilə bu boyda möhtəşəmliyə bir xələl gətirməsi təhlükəsini hiss edirdim. İdarə etmədə şəffaf yanaşmaların tətbiq edilməsi bizim işimizin kifayət qədər əhəmiyyətli bir hissəsidir.
Bura məsələ çox misallar deyə bilərəm. Məktəbi idarə edicilərinin seçilməsi, təyin olmasından başlayaraq, biz qeyd etdiyimiz hər il biz yeni-yeni böyük elektron xidmətlər tətbiq edirik. Biz qeyd etdiyimiz birinci sinflərə qəbul sistemində biz bura qeyd edə bilərik. Biz deyək ki, ali təhsil sistemində bir ali təhsil müəssisəsində digər ali təhsil müəssisəsinə və yaxud da ki, ali təhsil müəssisəsinin daxilində bir ixtisasdan digər ixtisasa köçürmə tələbə köçürmələri elektron sistemində qeyd edə bilərik. Biz burada əldə edilmiş xarici təhsil sənədlərinin tanınması ilə bağlı elektron sistemi qeyd edə bilərik və bir sıra digər elektron xidmətlər, hansıları ki, biz tətbiq edirik. Bunları biz edirik. Eyni zamanda, Mişay müəllim, siz qeyd etdiyiniz məsələ bu, burada biz hesab edirik ki, təhsildə istənilən bir müsbət dəyişikliyi əldə etmək üçün burada bütün tərəflərin əməkdaşlığı lazımdır. Bütün tərəflər dedikdə, mən burada həm valideynləri nəzərə alıram, həm istənilən ictimai nəzarət, qeyri-hökumət təşkilatları nəzərə alıram, medianın çox böyük rolu var bu işlərdə, onlar da fəal olmalıdırlar. Yəni, kiminsə gözləntisi varsa ki, bu günləri Təhsil Nazirliyinin 177 nəfər ştat üzrə işçisi var və onlar bütün məsələləri həll etməlilər və həll etmək qadirindədirlər, bu anlama gəlməməlidir. Ona görə biz hamımız bu istiqamətdə addım atmalıyıq. Hansısa bir, kiminsə qanunsuz bir tələbi varsa, deməli, o da öz bu barədə mövqeyini ortaya qoymalıdır. O, müvafiq qurumları məlumatlandırmalıdır. Bizim qaynar xəttimiz var bununla bağlı olaraq. Ancaq bu anlamda ki, şərti olaraq, kimsə məndən nəyisə tələb etdi, mən elə bunu edim, ancaq özümdə oturum diləyilənin belə məsələ düzəlmir. Aydındır. Belə vəziyyət dəyişmir. Aydındır. Cənab Nazir, məktəb çatır bugün. Yəni, Azərbaycanın ən ucqar kəndində və megapolisdə. Çünki elə ucqar məntəqələr var ki, orada sözün həqiqi mənasında uşaq çox azdır. Ötən il, bu ilin 2018-ci ilə kimi nəzərə tutulan işlər ölkə başına sərəncamı ilə bu illəri 137-nə yeni modul tipli məktəbin quraşdırılması nəzərə tutulub. Ötən il 106 modul tipli məktəb quraşdırılmışdır. Bununla əsasən biz bu problemi həll edəcəyik. Ondan sonraki illərdə ola bilsin ki, əlavə ehtiyaclar olsun, ancaq biz düşünürük ki, belə çox sayda bu olmayacaq. Modul tipli məktəblərin əsas üstünlüyü ondan ibarət ki, onlar çox qısa bir müddət ərzində quraşdırıla bilir, onlar istənilən reliefə asanlıqla uyğunlaşdırıla bilir, onlar daha az məsrəflidirlər, onların gələcəkdə saxlanması daha uyğundur və onlar asanlıqla artırılıb kişilirlər. Yəni, orada üstünlüklər çoxdur və məhz modul məktəblərin tətbiqi bu fəlsəfədən irəli gəlir. Cənab Nazir, çox şad oldum. Belə açıq, cəffaf, məsuldar bir dövlət məmuru ilə söhbət elədiyimə görə minnətdaram bütün suallarımızı hər tərəfli və ətraflı cavablandırdığınız görə. Çox sağ olun. Mən də müsahibəyə görə, maraqlı suallara görə sizə və sizin kollektivinizə minnətdarım bildirmək istəyirəm. Və nəhayət,